Fatime ile Zeynep. Gelipler burada dostlarının yanına. He Zeynep? He güzelim benim. Bak onu döyek görek. Güzel kız getirmişiz. Gene güzeldiler. İki bacıdılar. Birinin adı Fatime'di, birinin adı Zeynep'di. Maşallah Allah. Güzel balalar gelipler ki burada Nigar Hanım'ın, Könül Müəllimənin kızları olsunlar. Allah bacardığımız desteği edelim bizde. Çok sağ olun, çok teşekkür ederim. Bilirim ki balalarımız için burada yaxşı olacak. Yaxşı çalışalım. Anaları deyir Nigar Hanım. Altı bacı kardeşler. Burada kalsa ikisi müəyyən müddət. İnşallah siz bilirsiniz de biz burada bacardığımız kömeyi göstereceğiz. En azından biz size ve Nigar anaya güvenirik, inanırız, bilirik ki yaxşı olacak. İnşallah, yaxşı. Əslində böyük bir ailə var. Böyük ailə. Başda Nigar xanım onlara analıq edir. Bax ətrafında da nə vaxt görürsüz, bax belə çoxlu uşaqlar. Çoxlu uşaqlar. Biz burada mənəvi zövq ala-ala yaşayırıq bu gözəl balalarımızda. Hər gün uğurla gəlirlər, məktəbdən, yaxşı qiymətlərlə gəlirlər. Və təbii ki, bunların çoxu təhsildən kənarda qalmış uşaqlar idi. Biz onları təbii ki, çox böyük zəhmət sayəsində hazırlayaraq məktəblərə təhsilə cəlb eləmişik. Və bugün də hər gün biri bir uğurla gəlir ki, 5 almışam, yaxşı qiymətlərlə gəlirlər və biz buna çox sevinirik. Hoşun geldi buradan. Bəli. Bəyəndin buranı? Yaxşıdır. Burada kızlarla dost olarsan, bir müddət qalarsan burada, hə? Məktəbə də gedəcəksən, hər şey də yaxşı olacaq. Hə, mənim gözəl qızım.